Hörmətli bəylər, hörmətli xanımlar. Əvvəla əziyyət çəkib bizim bu nəfər konfransına gəldiyi üçün sizə minnətdarımızı bildiririk. Rıza Çarpayısovun Müdafiə Komitəsi adına. Bizi bura yığışmanın əsas səbəbi Azərbaycanda baş verən kütləvi repressiyalar, kütləvi təqiblər, kütləvi həbslər və bunun fövqündə bizim hörmətli dostumuz, qardaşımız, yaxın dostumuz, əqidə dostumuz Rıza Səfərsoyun qanunsuz həbsinlə əlaqədar olaraq sizə əziyyət verib günlərin bura toplanmışıq. Bildiyiniz kimi noyabr ayının 24-də Rıza Səfərsoy heç bir qanunun bütün maddələri pozularaq, heç bir xəbərdarlıq edilmədən, heç bir göstəriş olmadan polis şöbəsi tərəfindən çox güclü evə baskın edilmiş və baskın nəticəsində hörmətli Rıza bəyin yoldaşı Təranə xanım 3 saat zalog saxlanmış və güclü travma almışdır və evə soxularaq 20-dən çox polis, maskalı polislər Rıza Səfərsoyu həbs eləmişlər və evdə də nə varsa didit yerini bütün evin əşyalarını, şəxsi əşyaların hamısını götürüb aparmışlar və ən böyük pozğunluq da ondan ibarət idi ki, biz dəfələrlə polis şöbəsindən getdik və onun məhkəməsinin nə baş keçirəcəyini, onu nə barədə həbs edilməsi haqqında heç bir məlumat alamadıq. Yalnız bizi aldadılar, sonra məlum oldu ki, özləri məhkəmə keçirmiş və zamanı uzatdığına görə biz həmin o həbsdən heç bir apellyasiya məhkəməsindən şikayət eləmək zamanı qurtarmışdı. Biz hesab edirik ki, bu qəti surətdə qanuna ziddir və bir şeyə anladık ki, günlərin tutulan insanların, həbs olunan insanların yalnız bir suçu var. O suç da vətəni sevməkləridir. Vətənin üstündə yaşayan insanları sevməkləridir. Dövləti sevməkləridir. Əgər korrupsiyaya bulaşsalar, dövləti sevməsələr, ancaq bu cəmiyyətdə ucalmaq bundan olur. Mən təbii ki, bunu ürək ağrısına, ironiyana deyirəm. Bizim həbs edilən insanlarımız başda Rıza Səfərsoy olmaqla vətəni candan artıq sevməkləri, millətini candan artıq sevməkləri, vətənin ərazi bütövlüyünü, özlərinin namusu hesab elətdikləri və bu yolda haqqı ədaləti dedikləri üçün həbs olunur. Mən yanı təfərrüatını qısa dedim. Həmin anların canlı şahidi olmuş Rıza Səfərsoyun həmi xanımı, həmi də dava dostu Təranə xanıma söz verirdim. O daha müfəssəl bu haqda sizə məlumat verəcək. Ev işləri ilə məşğul olduğumuz bir anda demək, qonşuya əşyalarımızı götürmək üçün gedirkən həyət qapısını açanda haradasa 20-25 polis qiyafəsində olan quldurcasına insanlar üstümüzə hücum çəkdilər. Sözün açığı mən bu hadisədən şoka düşdüm. Nə baş verdiyini anlamadım. Elə o anlamsız halda olduğum müddətdə məni götürdülər maşına saldılar zorla, yəni zalog götürdülər. 3 saatdan artıq mən maşında qaldım. Özümü çox pis elədim. O ərəfədə mənim səhətimdə ciddi problemlər oldu. Yəni içməyə belə, mən dəfələrlə mediyaya məlumat vermişəm, içməyə belə bir içim su vermədilər. O gündən mənim səhətimdə ciddi problemlər var. Təzyiqimin yüksəlməsi səbəbindən görməyimdə problem yaranıbdır. Yəni, bu mənim öz şəxsi durumumda olan vəziyyətdir. Rıza bəylə bağlı nəyə deyə bilərəm? Bütün izləyicilərin diqqətinə çatdırıram ki, Rıza bəy Səfərsoy 16 yaşından Azərbaycan ərazi bütövlüyündə can qoymuş, vətəni müdafiə eləmiş 1-ci Qarabağ müharibəsinin qazisidir. 16 il Azərbaycan ordusunda xidmət etmiş, 2-ci qrup əlilliklə ehtiyata buraxılan Azərbaycan ordusunun zabitidir. Vətənpərvər bir vətən oğludur. Alov partiyasının
sədridir, hal-hazırda yeni çıxan qanuna görə fəaliyyətini dondurubdur. Milli Müqavimət Hərəkətinin təşəbbüs qrupunun və idarə heyətinin üzvüdür. Mənim əzizlərim, Rıza bəyin həbsi sırf siyasi fəaliyyətinə görədir. İnternet TV kanallarından hakimiyyəti sərt çıxış elədiyinə görədir. Hakimiyyətin demək, bildirdiyi kimi o şər böhtan 228 maddəsi şər böhtandır. Bizim evimizdə heç uşaq iquruşqası deyilər, uşaq oyuncağı deyilər. Uşaq oyuncağı belə tabanca deyilən bir şey yoxdur. Çünki Rıza bəyin uşaqları böyükdür artıq. Oyuncaq oynayan yaşda deyillər. Özləri gətirib qoymuşdular silahı yataq otağına. Evimizdə təmir gedirdi, əşyalarımızın çoxu başqa yerdə idi. Özləri qoydular, özləri də götürdülər. Bir Rıza bəyə də bu iddiamı qəbul etdirmək üçün mənlə Rıza bəyi təhdid eləyiblər, şantaj eləyiblər. Sonradan bəlli oldu ki, yəni xanımın artıq əlimizdədir. Görün, Azərbaycan dövlətini kimlər idarə eləyir ki, bir vətənpərvər ailənin üstünə hücum çəkirlər. Xanımı götürüb əsir saxlayırlar, girov götürürlər. Bəy də yəni xanımı ilə təhdid eləyirlər, üzərinə şər böhtan ittihamlar qoyurlar, həbs eləyirlər. Mənim əzizlərim, mən çox danışmayacağam, zaten sosial mediyadan da məlumatınız var. Onu bildirmək istəyirəm ki, Rıza bəy Səfərsoy bu gün 23 gündür həbsdədir. Həbsdə olduğu müddətdə evdə, ailəsi ilə, yəni telefon əlaqəsinə qadağa qoyulubdur, görüşə qadağa qoyulubdur. Bugün vəkilin verdiyi məlumata görə, yəni şikayətin bərpası ilə bağlı müraciət edibdir. Xəzər rayon məhkəməsinə şikayəti bərpa olunmayıbdır. İndi hüquqi baxımdan vəkil öz işlərini görür. Hər kəs bilsin ki, nə qədər ki Azərbaycanda bu cür, yəni qanuna tabi olmayan, qanunlarla idarə olunmayan bir hakimiyyət var. Siyasi məhbusların sayı davam eləyəcəkdir. Bildiyiniz kimi 200-dən artıq siyasi məhbusumuz var. Rıza bəy də həmçinin o məhbuslardan biridir. Şərlənərək həbs olunubdur. Mən Rıza bəy Səfərsoyun xanımı olaraq Rıza bəy Səfərsoyun üzərinə qoyulan 228-ci maddəni qəti surətdə rədd edirəm. Bu şərdir, böhtandır. Rıza bəy artıq ikinci dəfədir həbs olunur. 2018-ci ildə də şər böhtan ittihamlarla həbs olunmuşdur. Dəfələrlə sutqalıq həbslərdə olmuşdur. Cərmələr olunmuşdu, yəni siyasi məhbuslara dəstək üçün getdiyi məhkəmələrdə, etiraz aksiyasında. Ancaq onu da diqqətinizə çatdırmalıyam ki, bu günləri mən çox gözləyirdim ki, bu zal dolu olacaqdır. Maalesef ki, bugün zalımız dolu deyil. Buradan kimin ki boynunda Rıza Səfərsoyun və Təranə xanım Səfərsoyun haqqı varsa, bugün burada deyillərsə və sabah bizə dəstək olmayacaqlarsa, onlara haqqımız haram olsun deyirəm. Çünki Rıza bəy ailəsi üçün, evi üçün bu əziyyətə qatlaşmayıbdır. Rıza bəy xalqın haqqı üçün bu əziyyəti çəkir, uşaqlara uşaq pulu tələb etdiyi üçün, yaşlılara pensiya tələb etdiyi üçün, qazilər özün yandırmasın deyə sərt çıxışlar etmişdi, ona görə də Rıza bəy həbs elədilər. Mən buradan bir daha Azərbaycanda olan gerçək müxalifət liderlərinə səslənirəm. Özlərinə də şəxsən müraciət eləmişəm. Rıza bəy Səfərsoyun ailəsinə olunan təcavüzə susqun qalmayın. Hər kim ki susqun qalırsa bilsin ki, sabahları onun ailəsinin də başına bundan betəri gələcəkdir. Amma yenə də Rıza Səfərsoy və Təranə Səfərsoy bunu öz qeyrətinə, namusuna sığışdırmayacaq. Onların müdafiəsinə qalxacaq. Bugün susanlar heç olmasa bir zərrə olsa da vicdanları varsa, əllərini qoysunlar vicdanlarının üstünə. Rıza bəy Səfərsoyun pozulan haqlarına görə Rıza bəy Səfərsoyun yanında olsunlar. Rıza bəy Səfərsoyun ailəsinə şəxsən mən özüm də bilirsiniz ki, Qarabağ qazisiyəm. Olunan, hakimiyyət tərəfindən olunan zorakılığa susan ictimaiyyət nümayəndəsi, siyasət aləmdə olan bir kəs mən normal hesab eləmirəm. Çünki biz hər bir insanın haqqı pozulan sıravi vətəndaşdan tutmuş siyasi ictimai fəalları kimi hər bir vətəndaşın yanında olmuşuq. Hər bir vətəndaşın
haqqını müdafiə eləmək üçün etiraz aksiyalarında olmuşuq, tədbirlərdə olmuşuq, polis zorakılığına məruz qalmışıq. Əgər bugün onu unudub, Rıza Səfərsoya dəstək olmurlarsa, onlar bilsinlər ki, biz unutmamışıq və hər birindən dəfə-dəfə tələb edəcəyik. Sizdən artıq bir şey istəmirik. Bu günləri burada olmalıydınız. Ola bilər ki, hansısa səbəbdən yoxsunuz. Ancaq növbəti tədbirlərimizdə, Rıza bəyin məhkəmələrində hər birinizi orada görmək istəyirəm. Bu mənim mənəvi haqqımdır. Çünki mən və həyat yoldaşım vətən üçün yetəri qədərində canımızı fəda etmişik və sizlərin də hər birinizin tədbirində, o siyasi məhbuslarınızın müdafiəsində iştirak etmişik. Ən azından vicdan borcunuzdur ki, bu borcu bizə qaytarasınız. Başqa, yəni, nəyi demək istəyirəm? Yenə də deyiləsi sözlər çoxdur. Qüsura baxmayın, fikrim qarışır. Buyurun. Tərana xanım. Səfəsoy aparandan sonra xanımı Tərana xanım da apardılar. Və sizə zor tətbiq etdilərmi? Təzik göstərdilərmi? Demək, onu deyim ki, Rıza Səfərsoyu aparmamışdan, demək, elə birinci məni götürdülər. Maşında 3 saatdan artıq zalog saxladılar. Belə psixoloji işgəncələr oldu. Həm də maşına mindirəndə mənə zərbələr endirdilər. Yəni, mənim bugün də bədənimdə xəsarətlər var. 24-ü olub bu hadisə. 25-i də səhər saatlarından məni Xəzər rayon polis əməkdaşları apardılar. 7 saatda elə zalog saxladılar. Tənana xanım, Rıza bəyin ürəyində böyük bir problem var. O, ağır xəstədə əməliyyat olmalıdır. 23 gündür məhbus həyatı yaşayır. Ona orada hər hansı bir bu xəstəliklə bağlı köməklik edilirmi? Dərmanları verilib, müalicəsi orada davam edə bilir mən azından? Öz sağlığı səhəti bağlı da maraqçılıq. Təşəkkür edirəm verdiyi suallara görə. Demək, Rıza bəyin səhəti ilə bağlı çox ciddi problemlər var. Rıza bəy Səfərsoy təcili ürək əməliyyatı keçirilməlidir. Ancaq bilirsiniz ki, məhbus həyatı yaşayır, şərbətdən ittihamlarla. Özünü, yəni biz görüşmürük, vəkilinə verdiyi məlumata görə Rıza bəy Səfərsoy orada heç bir tibbi yardım edilmir. Vəkili də bununla bağlı Petensional xidmətin mərkəzinə müraciət edib ki, müalicə mərkəzində. Lazımı müalicəvi dərmanları yəni, verə bilmişsin, orada heç kimsi özü istifadə edə bilir mi? Rıza bəy Səfərsoy evdə qəbul elədiyi dərmanları aparmışıq, ancaq orada olan o psixoloji təsir və şəraitsizlik, Rıza bəyin dərmanlarının ona yəni, heç bir təsiri yoxdur, kömək eləmir. Deyəcəklərim bu qədər yoldaşlar davam edəkdirlər. Xanım qeyd elədi, bir ailədən iki nəfər Qarabağ qazisi. Belə ailə ən böyük hörmətə layiq ailədir. Lakin bu hakimiyyət nə qaziyə fikir verir, nə yetər ki, bircə kəlmə haqqı deməyəsən. Haqqı deyən adamın fərqi yoxdur. Bu vətən üçün nə qədər böyük xidmətləri də olsa, aqibəti bu olmalıdır. Tərənə xanımda mən də biz sadəcə olaraq məsələnin görünən hissəsini danışdıq. Ona görə də icazə verin, hüquqi tərəfdən, hüquqi aspektdən danışmaq üçün sözü hörmətli namizəd bəyə verək, hörmətli hüquqşünazımıza. Çox sağ olun, Aydın bəy. Mən də öz növbəmdə bugünkü mətbuat konferansına yığışmış şəxsləri salamlayıram, minnətdarlığımı bildirirəm. Eyni zamanda iştirak edən jurnalistlərə təşəkkürümü bildirirəm. Onların baş vermiş bu siyasi həbsləri cəmiyyətə yaymaları bu şəxslərin müdafiəsində olduqca mühüm rol oynayır. Hamımız çox gözəl görürük, son zamanlar ölkəni siyasi həbslər dalğası bürüyübdü. Repressiyaların sayı hesabı yoxdur. Ölkədə bir neçə ay bundan qabaq, 4 aya yaxındır ki, Qubad İbadoğlu'nun həbsindən sonra bu siyasi həbslər dalğası daha da geniş vüsət alıbdır. Əslində, mən hüquqşünas kimin bu həbslərin əsas səbəbini, yəni hardan doğur, özüm üçün müəyyən edə bilmirəm, cəmiyyət üçündə bu qaranlıq olaraq qalır. Qarşıdan, bildiyiniz kimi, Azərbaycanda növbədən kənar prezident seçkiləri təyin olunubdur, fevral ayının 7-sinə. İlk baxışda bir demokratik hesab edilən, hakimiyyət tərəfindən demokratik dövlət olduğunu iddia edilən bir hökumətdə, hakimiyyətdə, qarşıdan gələn seçkilərdə ən azından demokratiya
demokratiya illüziyası yaratmaq üçün bu həbslərin nəyə xidmət etdiyi mənim üçün qaranlıq olaraq qalır. Yəni biz bugün elə bir dövrdə yaşayırıq ki, bütün dünya hər hansı bir ölkədə baş verən hadisələri izləmək qabiliyyətinə malikdir. Bizim bugün ölkəmizdə baş verən bu siyasi həbslər bütün dünyanın gözü qarşısında, Avropanın demokratik təsisatları qarşısında baş verir və istər istəməz hamımız yaxşı bilir ki, dövlətimizin imicinə ağır zərbə yendirir. Məndən əvvəl də çıxış eləyən dostlar xüsusi olaraq qeyd elədilər. İndi Azərbaycanda həbs olunan siyasi məhkurəsinə görə həbs olunan siyasi məhbus statusu almış şəxslərin sayı 200-ü keçibdir. 10 milyonluq bir ölkə üçün bu əslində olduqca böyük rəqəmdir. Və çox təəssüf ki, bu rəqəm hər gün günü gündən artmaqdadır. Hər gün biz yuxudan oyanarkən bir yaxşı bir xəbər axtarırıq sosial şəbəkələrdən, lakin günün axırına kimi bir neçə nəfərin qanunsuz həbs olunduğunu, ayrı-ayrı şəxslərin fiziki işgəncələrə məruz qoyulduğunu, hüquqları əlindən almış vətəndaşların ayrı-ayrı rayonlardan ölkəmizin o hakimiyyət orqanlarının qarşısında etiraz aksiyaları keçildiyini şahid oluruq. Və çox təəssüf ki, hakimiyyət orqanları insanların bu etirazına dözümsüz yanaşırlar. Biz dünən çox acınacaqlı mətbuatda görüntülər yayılmışdı. Yenə də öz hüquqlarını tələb edən qadınlara qarşı polis orqanları tərəfindən siyasi zorakılıqlar tətbiq olunurdu. 60-70 yaşlı qadın çıxır prezident aparatının qabağına və yaxud da ki, ölkənin paytaxtında bir yerdə mətbuat işçilərinin önündə acından öldüyünü, öz ailəsini saxlamaq üçün heç bir maddi imkanlara malik olmadığını deyir, onu da zor gücünə prezidentə müraciət edir, onu zor gücünə polis maşınına basıb naməlum istiqamətdə aparırlar. Bu nə deməkdir, mən başa düşə bilmirəm. Bugün biz bu siyasi fikrinə, məhkürəsinə görə həbs olunmuş şəxslərdən biri Rıza Səfərsoyun Müdafiə Komitəsinin üzvləri kimin mətbuat konferansı keçirdik. Məqsədimiz fərd olaraq Rıza Səfərsoyun həbsi ilə bağlı hüquqi tərəfləri, hüquqi aspektləri Azərbaycan ictimaiyyətinin nəzərinə çatdırmaqdır. Əslində qalanda həyata keçirilən həbslərin biri digərindən ümumiyyətlə heç nə ilə fərqlənmir. Bütün şəxslər ki, həbsə atılıblar, onlar hamımıza, cəmiyyətin bütün üzvlərinə çox gözəl bəllidir ki, onlar hər hansı törətdikləri cinayətə görə yox, yalnız müxalifət fikirlər sahibi olduqlarına görə həbs olunublar. Onlara qarşı irəli sürülən bütün ittihamlar absurddur. Bilirsiniz, son zamanlar demişəm, müdafiə tərəfi həmişə jurnalistlərlə biz əlbir olmağa, işləməyə meyilli oluruq. Yəni, bir şəxsin müdafiəsinin həyata keçirilməsi olduqca böyük bir faiz hesabı ilə də jurnalistlərin hesabına həyata keçirilir. Ancaq son zamanlar jurnalistlərin özü də ən sərt təqiblərə məruz qalıblar. Sayı hesabı olmayan tanınmış jurnalistlərimiz həbsə alınırlar. Onlara da qarşı da absurd ittihamlar irəli sürülür. Onların öz peşə fəaliyyətlərinə sərbəst məşğul olmaq imkanı verilmir. Jurnalist küçədə və yaxud da keçirilən hər hansı bir siyasi aksiyada yığışıb, onun vəzifəsi ondan ibarətdir ki, baş verənləri çəkib, şərhsiz, tərəfkeşlisiz cəmiyyətə yaymaqdır. Lakin Azərbaycanda bugün polis orqanları jurnalistlərin sərbəst fəaliyyətinə mani olurlar. Əslində qalanda, mən bu yaxınlarda sosial şəbəkələrdə də bu barədə geniş şərh vermişdim. Hakimiyyət orqanlarının bu hərəkətləri cinayət təkibli əlamətdir. Yəni, jurnalistin peşə fəaliyyətinə məşğul olmaq, mani olmaq cinayət təkibi yaradır. Ancaq bu öz yerində jurnalistlərin son zamanlar kütləvi sürətdə həbs edildiklərinin şahidi oluruq. Onlara qarşı absurd, güya qaçaq malçılıq, narkotik maddələrin saxlanması, güya satışı, evində pul saxlanmaq kimin ağla sığmayan, hüquqi cəhətdən ağla sığmayan ittihamlar ilə sürülür. Ona görə də bugünkü gün, məsələn, mən geniş dayanmaq istəmirəm Rıza Səfərsoyuna qarşı irəli sürülən ittihama. Hamımıza yaxşı bəllidir ki, Rıza daim həbs olunanlar, qanunsuz yerə təqiblərə məruz qalan şəxslərin müdafiəsində
həmişə öndə olubdur. Heç təsadüf deyil ki, bugün onun həyat yoldaşı, həm də mübarizə yoldaşı Tərənə xanım çıxış edəndə biraz da narazılığıyla bildirdi ki, Rıza həmişə insanların müdafiəsində fəal olmağa çalışıb. İnsanlar, Rıza özü bildiyiniz kimi 1-ci Qarabağ müharibəsi iştirakçısıdır, əlili statusu var, qazili statusu var, sağlamlığı qaydasında deyil, daimi müxtəlif tibbi preparatlar da, qəbul edir. Buna baxmayaraq, mən şahidiyəm ki, Apidəsi məhkəməsində, Nərmanov rayon məhkəməsində, Nərmanov rayon məhkəməsində nəyə görə deyirəm? Bakı şəhərində 11-12 rayon məhkəməsi var, ancaq əsas həbslər Nərmanov rayon məhkəməsinin əli ilə həyata keçirilir. Mən neçə dəfə gəlmişəm, daimi Rızanı bu məhkəmə proseslərinin qarşısında o həbs olunan şəxsə, onun müdafiəsinə öz dəstəyini verdiyini görmüşəm. Və heç təsadüfü deyil ki, son dəfə Rıza həbs olunarkən Apellyasiya Məhkəməsi qarşısında o Bəxtiyar Hacıyevin və digər siyasi məhbusların məhkəməsi prosesində gəlmişdi və məhkəmə prosesində də həmişə o bildiyiniz kimi emosional adamdır, öz istəyini bildirir, həyata keçirilmiş qanunsuz həbslərə etirazını bildirir aktiv şəkildə və bu daimi hakimiyyət orqanlarının diqqətini cəlb edir və onu daimi təqib edirlər və keçən dəfə də onu aparmışlar, polisdə saxlamışdılar 2 gün, fiziki zorakılıqlara məruz qoymuşlar, həyat yoldaşının kəskin çıxışından sonraki onu xəstədir, onun buraxılmasını tələb edin, hakimiyyət orqanları məcbur qaldılar, Rızanı buraxdılar və onu inzibati qaydada cərmələmişlər. Lakin Rıza Səfərsoyun hüquqlarının müdafiə komitəsinin bir yığıncağıdır, mən özümə borc bildim ki, son zamanlar həbs olunan bütün bu şəxslərin adını çəkəm, onların da həbsinin motivlərinə, əsaslılıqlarına öz fikrimi ifadə edəyəm. Çox təəssüf ki, bir daha qeyd etmək istəyirəm, Azərbaycanda bu siyasi həbslər davam edir, 37-ci il davam edir. Biz ağlımıza da gətirməzdik ki, 21-ci əsrin 23-cü, 24-cü ilinin astanasındayıq, Azərbaycanı siyasi həbslər bürüyübdür. Qonşularımız var, biz onlara da nəzər yetirə bilərik, Gürcüstanda, Ermənistanda, Orta Asiya respublikaları, mən Avropanın inkişaf etmiş demokratik ölkələri ilə Azərbaycanı müqayisə etmək istəmirəm. Mən sadəcə olaraq yaxın qonşularımızla bizi müqayisə etmək istəyirəm. Dünya beynəlxalq təşkilatların bütün göstəriciləri üzrə biz onlardan geridə qalmışıq. Biz onlardan geriyik. Buyurun, əgər suallarınız da varsa verə bilərsiniz. Vasif babayın sual verir. Əslində qalında mən bu məsələ ilə aydınlıq gətirmək istəyirəm ki, yəni biz ağlımıza da gəlməzdik ki, ölkəmizdə 70-80 ildən sonra yenidən 37-ci ilin hadisələrini yaşayacaq. Demək, belə çıxır ki, dünya insanların fizik zihnində dəyişiklik o qədər də baş verməmişdir. Bugünün özündə Avropanın və ya da Asiyanın istənilən bir ölkəsində bir Hitler peydə ola bilər, bir Mussolini peydə ola bilər, elə bir hakimiyyət peydə ola bilər ki, 37-ci ildə və ya da ki, 33-cü ildə Münxendə, Almanya Münxendə baş vermiş hadisələr o cəmiyyətdə baş verə bilər. Ona görə mən cəmiyyəti ayıq olmağa çağırıram. Baxmayın ki, hansı dövrdə yaşayırıq, 20-ci əsrdə yaşayırıq, 21-ci əsrdə yaşayırıq. O hadisələr istənilən ölkədə baş verə bilər və biz də bunun əyanı şahidiyyir ki, bugün bizim ölkəmizdə bu represiyalar dalğası belə gedir. Namizəd bəy, son vaxtlarda məhbuslar daha çox alıbdır, özünüz etiraf etdiyiniz. Bəli, jurnalistlər alıbdır. Amma bunun səbəbi nədir? Hakimiyyət nəyə görə, bax, belə bir ciddi, belə bir insanlara qarşı, bax, belə bir təzyiqlərə başlayıbdır. Bunun siz nə deyə bilərsiniz bu arada? Bunun məqsədi nədir? Bununla nə maruz vermək istəyir xalqa və ya cəmiyyətə? Çıxışımın əvvəlində mən bu məsələyə toxundum ki, bizim ölkədə növbədən kənar prezident seçkiləri təyin olunubdur. Əslində, ən azından demokratik imic yaratmaq üçün hakimiyyət müəyyən bir dövrdə bu siyasi həbsləri azaltmalıydı, səngiləməliydi. Ancaq çox təəssüf ki, bu seçkilər ərəfəsi öncəsi siyasi həbslərin sayı durmadan artıq hələ hətta bu həbslər, təqiblər təkcə siyasi insanlara yox, həm də jurnalistlərə qarşı yönəlmişdir. Deməli, məqsəd cəmiyyətdəki azad fikrin susdurulmasıdır. Hakimiyyət istəyir ki, onun törətdiyi əməlləri faş edən, cəmiyyətə çatdıran, sosial şəbəkəyə çıxarılan insanlara azad media susdursun. Susdursun. Təşəkkürlər, sağ olun. Buyurun. Buyurun, Teymur bəy, buyurun, siz dinləyirik. Teymur bəy, bizim müdafiə komitəsinin üzvüdür. Dəyərli mətbuat nümayəndələri və dəyərli müdafiə komitəsi üzvləri, mən sizə hamınızı salamlayıram.
son dövrlərdə ölkədə, son günlərdə deyək, ölkədə baş verən hadisələr olduqca düşündürücüdür, təsir edicidir. Xüsusilə jurnalistlərin həbs olunması, jurnalistlərin təqib olunması, siyasilərin təqib olunması, o cümlədən Qubad İbadoğlu'nun həbsi, Rıza Səfərsoyun həbsi, Tobi Yağulun həbsi və jurnalistlərin həbsi onu göstərir ki, Azərbaycanda nələrsə baş verir və hətta İstanbuldan Azərbaycana gələrək bir-iki günlük Azərbaycana gəlmiş deməli İstanbulda bizim çox dəyərli insanlarımız, türk insanlarımız Arif Azaloğlu'nun və Kamil Nərmanoğlu'nun ölümləri də nələrdənsə xəbər verir. Bu göstərir ki, Azərbaycanda kimlərsə, hansı qüvvələr Azərbaycanı qarışdırmağa çalışır, Azərbaycanda qarışdırmağa yaratmağa çalışır və mən əminəm ki, o qüvvələr Azərbaycan hakimiyyətə sızmış insanlardır, Azərbaycan hakimiyyəti başda duran insanlardır və bunlar da Azərbaycanda türkçülüyü məhv eləməyə çalışırlar, insanlığı məhv eləməyə çalışırlar və türkçülüyü yolunda, dövlətçi yolunda mübarizə aparan insanları məhv eləməyə çalışırlar. Bizləri susturmağa çalışırlar, amma bu susturmalar mümkün olmayacaq. Biz bütün varlığımızla mübarizəmizi aparacaq. Bir gün həbsdə olan insan deyil, xalqın artıq ki, xalqımız onların qapısını açacaq. Təşəkkür edirəm, sağ olun. Sağ olun. Sağ olun, Temür Bey. Temür Bey komitəsi olaraq bir bəyanat da hazırlamışıq, kiçik bir bəyanat. Ən azından orada bəzi məlumatlar, rəsmi məlumatlar var. Ona görə də bundan da siz yararlana bilərsiniz, istifadə edə bilərsiniz. Xahiş edirəm, kim istəyirsə götürə bilər bir nüsxəsini. Suallarınız da varsa, biz məmnuniyyətlə onlara cavab verməyə hazırıq. Hal-hazırda ümumiyyətcə siz bir hüquqşünas kimi, eyni zamanda Milli Müqamət Hərəkatının təhsilənə bir olaraq müdafiə xəttində olduğunuz bir insan kimi. Rıza bəyin, bu qanunsuz həbsinlə bağlı hara müraciət eləmişsiniz, nə işlər görür, hansı addımlar atmışsınız, barədə bir məlumat verərdiniz. Çox sağ olun. Deməli, məndən öncə çıxış edən dostlar da hal-hazırda Rıza bəyin müdafiəsi ilə bağlı atılan tədbirlərdən danışdılar. Ən azından birinci iş növbədə Rıza bəy üçün müdafiəçi tutulmuşdur. Onun müdafiəsini həyata keçirir. Özü savadlı, bacarıqlı, heç nədən çəkinməyən vəkildir. O, Rıza bəy ilə artıq görüşmək, istədiyi vaxt görüşmək imkanına malikdir. Çox təəssüf edirəm ki, Tərana xanım da bunu qeyd elədi. Rıza bəyin səhətində problemlər var. O, ümumiyyətlə, bilirsiniz, daimi evdə müalicə keçən bir insanın müalicə şəraitinin bu qədər birdən-birə pisləşilməsi istər-istəməz onun sağlamlığına mənfi təsir göstərir. Hal-hazırda Rıza bəyin də evdə olarkən stasionar formada, ambulator formada qəbul etdiyi o dərmanlar ki, ona müsbət təsir edirdi, bu gün o şərait ki, o Şüvalan həbs xanasında saxlanılır, o dərmanlar heç bir effekt vermir və ona görə də onun səhhətində son zamanlar çox pisləşmələr peyd olmuşdur və bu bizi ən çox narahat edir. Ona görə də həm yoldaşı çalışır ki, tez-tez vəkillə əlaqə saxlasın, vəkildən də biz xahiş eləmişik ki, tez-tez onun baş çəksin, səhəti ilə gedən proseslərlə tanış olsun və əsas müdafiəmiz də istintak gedir. Xəzər rayon polis idarəsində Rıza Səfərsoyə qarşı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 228-ci maddəsinin ikinci hissəsi ilə ittiham irəli sürülmüşdür və heç bir istintak aparılmır. İstintak aparılması bir şey də yoxdur. Çünki özlər də yaxşı bilirlər ki, protokol tərtib ediblər, güya evdən silah çıxdı və bununla da Rıza Səfərsoyu dindiriblər və bununla da əslində istintak başa çatıbdır. Ancaq çox təəssüf edirəm ki, Azərbaycanda bugünkü gün istintak müddəti qeyri-müəyyən günə qədər uzadılır. Bir ayın ərzində başa çatdırılır, məhkəməyə verilə biləcək işləri 9 ay istintak aparırlar. Və hesablasaq, hər o aya bir dənə də istintak hərəkəti düşmür. İndi uzadacaqlar, yenə də qeyri-müəyyən müddətə və əsassız olaraq. Biz əslində çalışacaq ki, tezliklə işi yekunlaşdırılıb məhkəməyə göndərilsin və onun əslində haqqında barəsində seçilmiş həbs qəti imkan tədbirinin dəyişdirilməsi üçün də vəsadətlər verəcəyik. Vəkilin vasitəsilə bu məsələləri apellyasiya məhkəməsinə qaldıracaq. Əlimizdən gələnləri atacağıq. Namizəd, bir sual da sizə. Bir dənə sual. Bizim bu dəqiqə ən çox çalışdığımız odur ki, Rıza bəyi hələ ki, ən yaxın, bu 3-4 günün müddətindən o müalicə hissəsinə keçirək. Sonrakı mübarizəmizdə ən tələbimiz onu istintak dövründə ev tutsaqlığını əvəz eləmək və sonda onlara təmiz bəraət almaq, ona
azadlığını tələb edəmək. Bu dəqiqə ümumdə vəzifəmiz budur. Onu bir nömrəli vəzifə, onu təcili vəziyyətə ağırdı, malicə hissəsinə çevirmək. Təşəkkür edəm. Namizət bəy, sizcə, bax, bu repressiyalar nə vaxt son tapacaq bu ölkədə? Bu barədə sizdə bir fikrinizi bilmək istərdik. Yəni, fırsat varkən, istəyir ki, cəmiyyətə çatdırasınız. Mən dəfələrlə çıxışlarımda cəmiyyətimizi ölkəmizdə baş verən hadisələrə bir seyirçi kimin baxmaqdan çəkinməyə çağırmışam ki, yəni vətəndaş, 10 milyonluq vətəndaşımız ölkədə baş verən hadisələrə, ölkənin öz vətəndaşı, vətəni hesab eləmək baş verən hadisələrə reaksiya verməlidir. Bicanə qalmamalıdır ki, nə vaxt biz öz ölkəmizdə demokratik bir sistem yarada biləcəyik, bax bu boş həbslər, əsassız, qanunsuz həbslər, depresiyalar, siyasi həbslər davam edəcəkdir. Bir də bir sözüm, biliriz ki, iki gündür bax qonşu ölkələrdən getdi söhbət, Gürcüstandakı artıq Avropa namizədliyini bayram eləyirlər. Bəli. Biz nə zaman bu ölkəmizdə bunu görəcəyik? Bax, belə bir, yəni bu xəyal olaraq qalırmı və buna nail ola biləcəyikmi? Rusun təsirindən çıxarmışlar. Biz məsələn, Gürcüstandan daha güclü ölkəyik. Həm təbii sərvətinə, həm insan nüfus sayına görə onlardan daha güclüyük. Nəyə görə bizdə deyil, o ölkədə, bax, buna nail olurlar. Biz hələ qonşu ölkəmizin getdiyi yolun adımına belə gedə bilməmişik. Bəli, çox təəssüf ki, sualınız müəyyəndir, lakin onun bu sualın müəyyən cavabı yoxdur. Azərbaycan 10 milyonluq bir Cənubi Qafqazın ən böyük bir ölkəsi, həm də o iqtisadiyyat cəhətindən güclü olmalı olan bir ölkəsi, bax, bu qədər bərbat vəziyyətdir. Vətəndaşlarımızın da hamısı cavab tapa bilmədiyimiz, minlərlə sualımız var ki, o verib cavab ala biləcəyimiz insan yoxdur. Təşəkkür edirəm. Əslində bu sual hakimiyyətə ünvanlanması sualdır. Təşəkkür edəm, Aydın bəy, sağ olun. Kimin sözü var, dostlar? Elə sözlər deyil ki, mən orada əlavə eləməyə sözünüzü bir şey məndə qalmıb. Ancaq yenə də Aydın müəllimin o hüquqlu cəhəti namizəd mənim 34 izah elədi. Tərənə xanım nə gəlib başlarına bizim o qazi bacımız. Ona görə mən İlham Əliyevə tələbə yoldaşıma qırmızı xətt demişəm, 23-cü qırmızı xətt. Mən kəskin danışmaqla çağ seçirəm, olmaq. Ona görə yox, gəlin mənə aparar, gəlin aparsın da mənə nə var, Moskvada çox aparım. Mən ayrı şeydən, mən Tərənə xanımın sözünə qüvvət, bir də Aydın müəllimin bir sözü var. Bizi kınar tərəfdir. Ən ümumdə bizim vəzifəmiz indi Rızanı Potensial Xidmətinin müalicə xidmətinə. Mən özüm o sistemləri keçən bir adam kimi və bilirəm ki, Rıza bəli, 14 il hərbi xidmətdən sonra ürəyi nə vəziyyətə düşüb. Nurda Tərənə xanım qədər mən bilmirəm məlumatları. Mən Rıza bəyin özü ilə tanış olmuşam o birinci həbsindən sonra. 18-ci il, 5 ildir mən tanıyıram. Qohumluğumuz yox. Bir partiyadan deyirəm, Əlov partiyasından da deyirəm, oradan da deyirəm, buradan da deyirəm. Bəli, üzüldüm partiya rəhbərlərinin burada iştirak etməməyindən. 77-dir, 78-dir, 80-dir, o belə partiyadan yox ha. Mən əsas yenə demişəm. Yox, partiya rəhbərləri 5-6 Azərbaycanda klassik və əsl müxalifət partiyası. Mən sayıram onları. Sağ olsunlar. İndi kim nəyi bacarım. Ancaq partiya lideri gələn dəfə heç olmasa apellyasiya məhkəməsində xahiş edirəm. Şəxsən də adla çəkə bilərəm. Bəli, Əli Kərimli, Arif Hacılı sizdən ən çox gözləyirəm. Çünki Qubad İbadoğlu içəridədir. Qubad İbadoğlu da həmən o düzdür, klassik olmasa da, təzə partiyada olsa, əsr partiyadır. Əli Əliyevdən də gözləyirəm, amma Əli Əliyev bilirsiniz ki, daha həbsdən sonra nə günə qoyublar, o Əli müalicədədir. Bu 5-6 partiyadan mən ancaq gözləyirəm ki, apellyasiya məhkəməsində gəlib partiya rəhbəri kimi Rıza Səfərsoyun müdafiə eləsinlər. Ali bir adi partiya üzvü kimi, yapımsanir kimi yox, rəhbəri kimi, xahiş edir. Çünki Rıza Səfərsoy həmən o partiya liderlərindəndir ki, axırıncı dajı icazəsiz 19-cu ilin 19 oktyabr mitingində şəhərdə 25 min, 30 min olduğumuz halda, siz də orada iştirak edirdiniz, xanım qız, mən sizə hamısından deyirəm, siz də orada o Rıza nələr çəkdi, özünüzü yaxşı bilirsiniz və bütün Azərbaycanın uşaqlarının uşaq pulu sinsir, bütün Azərbaycanın qazilərindən ötürü özünü fəda edir.
Ona görə bugünkü bu iclas canlılar sağ olsun kimlər gəlib çatıblarsa. Mən böyük böyük danışa bilmərəm. Ancaq gələn dəfə mənə elə gəlir ki, müdafiə komitəsinin sonra da yenə iclası olacaq. Hər nə bəlkə olacaq, olmayacaq. Siz necə düşünürsünüz ki, Adil Partiyası olaraq? Bəli. Adil Partiyası deyil bu. Sahib sərbəst. Adil Partiyası olaraq Zal Səfərovsoya dəstək olmurlar? Olurlar. Ya mən dedim bəyəm olmur. O içəridədir. Adil'in müsababı var, bacımız buradadır, bak, partiyanın üzvü. Adil'den kardeşimizi elə tərbiyəsiz maddelerle soxublar içeri ki, mən Rüfət Muradlı'nı deyirəm. Rüfət Muradlı, biz millet bilir ki, suyu üfür içir. Necə, o necə, o ne bir avuçluğu, elə necə. Bu mübarizə deyil, sizə qurban olun. Bir məqam oldu, Rıza Səfərsoyun biz evinə dəstək üçün, media nümayəndələr də getsələr də, amma onun evinin qarşısında bilirəm, insanları görmədik. Bilirəm, bacım. Ha, o görmədiniz. Bəli. Mən sizinlə razıyam, bacım, mən də yəni, dəstək bu dəstək deyil. Amma Rıza bəy, Rıza bəy xəstə olduğu halda... 16 yaşından qarşı olana qarşı belə dəstək olmuyor. Əli bəy, canlı gəlim gedir. Əli bəy, bir dəqiqə söz deyim. Xanımın dediyi odur ki, yəni Rıza bəy xəstə olduğu halda, sağlamlayıb girdiyi halda, bütün insanların müdafiəsinə, dəstək üçün hər zaman orada olur, məhkəmində olur. Amma bugün Rıza bəyə lazımı dəstək yoxdur. Bax, söhbət bununla gəlir. Bəli, bax, amma birinci xanımın sözünə qüvvət, partiya lideri burada olmalı idi. Olmaz axı. Oldu. O ki qaldı Adeyrə mənim nə pretensiyam olar? Adeyrədən görünüşlə adam burada hələ dəstək edir. Adeyrədən de Ziyafət xanım da buradadır. Adeyrədən de siz buradasınız. Dilarə Miriyevə mən əzbər tanıyıram. Hələ mən Aydın müəllimin də sözünə qoşuluram. Mən bizim də Namizəd müəllimin də sözünə o ki var qoşulan hüquqi cəhətdən o tutub. Mən hüquqşünas deyirəm. Mən diplomat olmuşam. Mən burada prosedim, bu üç nəfərin mən sözünə qüvvət olaraq əlavəni edirəm ki, bəli, bu yetərincə dəstək deyil. Soyun Yüklarının Müdafiəsi Komitəsi adından bəyan adım. 24 noyabr 2003-cü il gün orta saatlarında üzvü məkalı, üzü maskalı 25-30 nəfər şəxslər polis əməkdaşları Rıza Səfərsoyun yaşadığı Binə qəsəbəsində yerləşən evinə baskın etmişlər. Polis formasında olan bu şəxslər onu və xanımı Tərənə Səfərsoya aşırı dərəcədə zorakılıqlar göstərmişlər. Dövlətin polis mundirini geymiş bu üzü maskalı şəxslər mülkü maşınlarda Tərənə Səfərsoyu 3 saatdan artıq giroq saxlamış və halı pisləşən xanımı su içməyə belə imkan verməmişlər. Polislər Tərənə xanımı xüsusi qəddarlıq göstərmiş, ona qarşı zədələyəcək fiziki təzyiqlər göstərmişlər. Polislər evdə bir neçə saat axtarış adı ilə hər şeyi alt-üst etdikdən sonra Rıza bəyi özləri ilə naməlum istiqamətlərdə aparmış və yalnız bundan sonra evdən çıxıb gedən polislər öz mülki maşınlarında giroz saxladıqları Tərənə xanımı sərbəst buraxmışlar. Rıza Səfərsoyun hara aparılması və kimin aparılması barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə media və Müqavimət Hərəkatı adından dəfələrlə sorğu göndərilsə də, bu barədə nə ailəsindən, nə də dostlarına hər hansı bir bilgi verilməmişdir. Yalnız bir neçə gün axtarışdan sonra ailəsindən məlum olmuşdur ki, Rıza Səfərsoy Cinayət Məcəlləsinin 228.1-ci maddəsi ilə qanunsuz silah saxlama çərlənərək barəsində 3 aylık həbs qəti imkan tədbiri seçilmişdir. Nədənsə məhkəmə iclası da, məhkəmənin qərarı da 4-5 gün Rıza bəyin ailəsinə və müdafiəçilərinə verilməmişdir. Artıq 23 gündür ki, Rıza Səfərsoy 3 saylı Şuvalan İstintaq Təcrübəxanasında saxlanılır. Ailəsi ilə görüşməyə, telefon əlaqəsi saxlamağa imkan verilmir. Bu müddət ərzində yalnız 2 dəfə vəkili Nazim Musayev onunla Təcrübəxanada görüşmək imkanı əldə etmişdir. Rıza Səfərsoyun ictimai şəxsdir. Fəaliyyəti müvəqqəti dayandırılmış Alov Partiyasının sədri, dünyanın bir çox ölkələrində yaşayan fəal Azərbaycanlıların yaratdığı Azərbaycan Milli Müqavimət Hərəkatı Təşəbbüs Qrupunun və Yönəltim Komutanın üzvüdür. Hərbisi zabitdir. Qarabağ qazisi 2-ci qrup əlildir. Ağır ürək xəstəsidir və bu xəstəliyin müalicə olunmasını özündən başqa xəstəlikləri də düçar olmuşdur. Onun hazırki sağlamlıq durumunu həbsdə saxlanmasına imkan vermir. Hesab edirik ki, Rıza Səfərsoyun həbs olunması siyasi sifarişdir. Siyasi fəaliyyətinə və hakimiyyəti kəskin tənqid etdiyinə görə iqtidar tərəfindən bu şəkildə cəzalandırılır. Bununla da səbəbləri nəzərə alınaraq
Rıza bəyin təcili sürətdə həbsdən azad edilməlidir. Ona əks təqdirdə Rıza Səfərovsonu hər an itirə bilərik. Rıza Səfərovsonun yurdlarının müdafiə komitəsi Bakı şəhəri 16 dekabr 2023-cü il.